çıxın, çıxın. Ama ermeniler koyga dönecek. Elbette ki boşalmalıdır, başka dönerim. Ve tanklar zadı hamısı, bir nefer kimi. Böyle arkası da gelir. Hankendim o boşaldılar, bak böyle. Sosial şəbəkələrdə yayılan bu görüntülər Dağlıq Qarabağdandır. Səslənən iddialara görə, dünən günorta saatlarından başlayaraq əvvəlcə Ermənistan silahlı qüvvələri, ardınca da Rusiya sülh məramlıları mövqeləri tərk edərək Xankəndi istiqamətində geri çəkilirlər. Rəsmi qurumlar hələ ki bu barədə təksib və ya təsdiq edici fikir səsləndirməyiblər. Qeyd edək ki, Azərbaycan, Rusiya və Ermənistan arasında 10 noyabrda qəbul edilmiş bəyanatın 4-cü bəndində Rusiya Federasiyasının sülhməramlı kontingenti erməni silahlı qüvvələrinin geri çəkilməsində paralel olaraq yerləşdirilməsi məsələsi əsas müddialardan biridir. Bak, bütün hərbi çıxır, fikir verir qardaş. Arxaya bak. Bütün ordular rədd olub gedir. Kendiniz de gidebilirdik de sonra. Olacak da. Thank you.